aprel-may aylarında verilmiş yaşayış minimumunun həcmində 190 manatlıq yardımı iyun və iyul aylarındadır. Sadəcə dünən bu elan edilib. Hər kəsə salam. O gün düşündüm ki, artıq bu 190 manat barəsində video çəkməyim. Amma bundan əvvəl çəkdiyim videoların şərh bölməsində maşallah o qədər sual vermişsiniz ki, mən də bu sualları tək-tək cavablandıra bilmədiyim üçün belə bir video çəkmək qərarına gəldim. Dünən Milli Məclisin növbədən kənar sessiyasının növbəti iclası keçirilib. İclasın gündəliyinə 17 məsələ daxil edilib. Bunlardan biri də İyun-iyul aylarında da 190 manat bir dəfəlik ödəmənin təkrar verilməsi olub. Bu barədə deputat Əli Məslimli çıxış edib. O bu çıxışında aprel və may aylarında verilən 190 manat bir dəfəlik ödəmənin iyun-iyul aylarında da verilməsinin vacibliyini qeyd edib. Dövlət məşğulluq xidməti orqanlarında işsiz kimi qeydiyyata alınan şəxslərə, həm günahmız işləyənlərə, həm də həssas təbəqə aprel-may aylarında verilmiş yaşayış minimumunun həcmində 190 manatlıq yardımı iyun və iyul aylarında da verilməsini vacib hesab edirik. Əlavə olaraq isə biznesin tam çökməsinin qarşısını almaq üçün də pandemiyadan zərər çəkmiş məlum olan 15 sahə üzrə muzlu işçilərin də, yəni əmək müqaviləsi ilə çalışan işçilərin də minimum əmək haqlarının verilməsi təklif olunub. İkinci, biznesin tam köçməsinin qarşısını almaqdan ötürü iyun və iyul aylarında pandemiyadan zərər çəkmiş sahələr 11 sahədir məlumdur. Bu sahələrdə mövcud işçilərin əmək haqqının necə ki əvvəlcə bir hissəsi dövlət tərəfindən ödənilirdi, iyun və iyul aylarında da bunun ödənilməsini vacib hesab edir. Maliyyə Naziri Samir Şərifov isə Əli Məsimlinin bu təklifinə münasibət bildirərək məsələnin diqqətdə olduğunu deyib. Mən sizi tam əmin etmək istərdim ki, sizin qaldırıldığınız məsələ şübhəsiz ki, bunlar hökumətin, dövlət başımızın diqqətindən kənarda deyil. Sadəcə dünən bu elan edilib və sözsüz ki, əvvəllər olduğu kimi bu məsələlərə baxılıb və təxirə salınmadan müvafiq reaksiyalar, şübhəsiz qərarlar qəbul ediləcək. Tam əmin etmək istərdim. Ümid edək ki, təşrif olunmuş bu məsələ dövlətimiz tərəfindən ən qısa vaxtda dəyərləndirilər. Çünki bu çətin dövrdə az da olsa bu 190 manat insanlara həqiqətən kömək olur. Yenə də bu mövzuda hər hansı dəyişikliyi olarsa sizləri öncədən məlumatlandıracağım. Bu mövzuda mənim deyəcəklərim bu qədər. Ümid edirəm ki, bu video sizin üçün faydalı olar. Axtardığınız sualın cavabını burada tapmış olarsınız. Özünüzdən müğayət olun. Başqa bir videoda görüşənədək. Hələlik.